mənim 5 otaqlı evim olurlar Bakıda, özümün şəxsi evimdir. Qaçqınlar girib çıxmırlar. Bab daha burada qalıram, çöllü bir yabanlıqdır, başsız qadınam. Yem yox, sabım yox. Hop belə yerdə insan yaşayır, yani çox. Bu da özgənibdir, valla. Mənim öz evimi qaytarsınlar öz evime, özümə. Mən gedim öz evimdə rahat, belə rahat ölüm öz evimdə. Mənzili olmasına baxmayaraq vətəndaş daxmada yaşayır. Suraxanı rayon G yaşayış sahəsi ev 2 mənzil 44-ün sahibi Mənsumova Zərifə Əsgər qızı Media TV-yə müraciət edir ki, onun müraciətini Prezident İlham Əliyevə və 1-ci Vitsiya Prezident Mehriban xanım Əliyevaya çatdıraq. Xanım bildirir ki, 30 ildən artıqdır mənzili məcburi köçkünlər tərəfindən zəbt edilib. Məhkəmədə evinin boşaldılması qərarı çıxarılmasına baxmayaraq mənzil hələ də boşaldılmayıb. Media TV Mənsumova Zərifəni təqdim edir, qarşı tərəfi dinləməyə hazırıq. Mənsumova Zərifə əsgər qızı. Mənim 33 ildir evim var. Bakı rayonunun Suraxanı Yengüləşli qəsəbəsində qaçqınlar girib çıxmır. Mən özüm belə pis vəziyyətdəyəm, xəstəyəm. Ondan sonra o cənab prezidentimizdən xahiş edirəm ki, mənə öz köməkliyini göstərsin. Evimi qaytarsın, versin özümə. Oturun mən də evimdə. Qurban olum sizə, başınızı döndürün. Mənə kömək eləyin, xəstəyəm, başsız qadınam. Kimsəsiz qadınam, valla heç kimim yox, oğlum yox, 3 dənə qızdır. Hə, bu qızın da əlindən nə iş gəlir, heç nə. Hə, qurban olum, xahiş edirəm sizdən, o prezidentimizdən. Köməkliyinizi göstərin, mənim evimi alın verin, özümə gedim. Rahat 5 gün ömrüm varsa da rahat evimdə yaşayayım. Mehriban xanımla xahiş edirəm ki, mənə köməkli eləsin. Mənim evimi neçə illərdir, 33 ildir qaçqın qalır. Mənim gücüm yox, çıxarda bilmirəm, çıxmırlar. Xahiş edirəm Mehriban xanımla mənə köməklik göstərsin. Qaçqınları çıxarsın, mənim öz evimi qaytarsın evimə. Mən çöllərdə qalıram, çölün çözünün içində elə hesab eləyə yaşayıram. Bu ev evdir.